Hörmətli tamaşaçılarımız, axşamın elə bu çağında, bu vədəsində, isti yay günlərində təbii ki, Kanal S olaraq fəaliyyətimiz davam edir 24 saat ərzində və hər axşamda günün ən sonuncu gecə şousu təqdim olunur sizlərə elə mən Anarın təqdimatında. Xeyirli axşamlar olaraq ən əsası odur ki, həftənin çərşənbə 3-cü günündə, bugünkü gündə də sizə daha da yaxın olmağa çalışacağıq. Çünki sevimli, gözəl, dəyərli bugün qonaqlarımız var. Bir-birindən dəyərli insanları dəvət edəcəyəm. Və xatırlatmaq istəyərdim ki, uzun illərin bir layihəsi olaraq layihənin başında dayanan Zərifə xanım Tapdıq qızıdır, onu da salamlayıram. Və heyətimizə bir atəşli salamlar çatdırım ki, rejissorlarımız Orxan, Kamran, səs rejissorumuz Bayram, həmçinin bizim belə deyim də montajçımız Rafiq və təbii ki, operatorlarımız da buradadırlar. Tunar, Nəcəfqulu, Pərviz və həmçinin də Sərdar və texniki heyətimiz Aysel, Murad, Xanlar, Roman, Anar, studiya şefimiz Ramin bəyə təşəkkür edirəm. Bir sözlə, biz başlayırıq. Və proqramımızın baş sponsoru olaraq, xüsusi olaraq Dr. Seyfəddindən də bir balaca danışmaq istəyirəm. Dr. Seyfəddin Əsədin yer aldığı klinikada Xətai rayonunda Həzi Aslanov metrosunun çıxışında fəaliyyət göstərir. Odur ki, baş ağrıları, oynaq, əzəl ağrıları, miqrenlən əziyyət çəkən insanlar hər biriniz Dr. Seyfəddin klinikasına müraciət eləyə bilərsiz. Növbəti bizim baş sponsorumuza gəlincə isə bu da Florens Tibb Mərkəzidir. Yasamalda Həsən Bəy Zərdabi 78V ünvanında fəaliyyət göstəririk. Xatırlatmaq istəyərdim ki, elə Florens Tibb Mərkəzində evlərə çağrı xidməti də fəaliyyət göstərməkdədir. SEO2 fraksional lazer aparatının üstünlüklərindən də yararlana bilərsiniz. Növbəti bizim təşəkkürlərimiz də olacaq. White Group-a təşəkkür etmək istəyirəm. Rəşid bəy başda olmaqla evlərinizi, bağ evlərinizi, villalarınızı qəşəncə təmir elətdirə bilərsiniz. White Group şirkəti olaraq sizlərin xidmətinizdəyik. Xatırlatmaq istəyərdim ki, bina, mənzillər və ən əsası paytaxtda mənzillərin və müxtəlif obyektlərin tikintisi üzrə ixtisaslaşan şirkət eyni zamanda dizayn xidmətləri də göstərməkdədir. Təşəkkür edirəm. Növbəti təşəkkürlərim də var mənim. ADHEP-dən biraz danışmaq istəyirəm. ADHEP bir qida əlavəsidir və müasir dövrdə mənşəyi bilinməyən yağlar istər-istəməz gəlir bizim mətbəximizə də girir. Odur ki, qara ciyərlərimizin bərpasında, yenidən inkişafında siz ADHEP-dən yararlana bilərsiniz. Növbəti təşəkkürüm də olacaq mənim. Bu da Central B-dir. Qida əlavəsi olaraq bitki tərkiblidir. Tərkibi pişik otu, yemişan və çərkifələr bitkilərindən ibarətdir. Central B qida əlavəsi olaraq sakitləşdirici təsirə də malikdir. Təşəkkür edirəm və odur ki, aldığınız bu qida əlavələrini həkiminizlə məsləhətləşin, içliyini oxuyun və bütün apteklərdən də sorğu-sual edib soruşa bilərsiniz. Və Pərviz gedir, mən gedirəm. Pərviz gəlir, mən gəlirəm. Və bizim bugünkü gecəmizin ilk qonağı var. Gözəl xanımdır, dəbdəbəli xanımdır, qəşən xanımdır. Uzun illərdir ki, elə Azərbaycan musiqi camiyyəsində bir məktəbi olan müğənnidir. Dövlətimizin əməkdar artisti, sevimli Rəhilə Bəndəliyevanı dəvət etmək istəyirəm. Axşamın bu çağında xoş gəlib, səfa gətirmişsiniz. Sevməmişəm, səni sevdiyim qədər Heç
heçəsi sevməmişəm, səni sevdiyim qədər. Rəhilə xanım Bəndəliyeva xoş gəlib, səfa gətirib. Xoş gördük. Axşamınız xeyir olsun. Tamaşaçılarımızı salamlayıram. Allah sizlərə can sağlıq versin. Bu gözəl mahnı ürəkdən gəlir. Qəşəng idi. Qəşəng də oynadıq ikimiz. Belə gözəlcə. Maşallah, Ceyran Aşmovada bir dənə qırqızıl qoymamısınız. Hamısı deyəsən onundur. Hə, bula. Hə, yaxşı. İnanmıram bu qızıl olmasın. Hamısı bijuteriyadır. Yaxşıdır. Yox, qızılın yanına mən bijuter yanına qızıl taxmam. Yox, bu neçə ildir bu sənətdə maşallah külün verirsin. Yəni bir dənə 10 qramlıq sepin də olmayacaq səni. Hamısı da qızıldır. Və niyə göz qaytarırsınız ki? Geyimimdən bunları taxmışam bijuter. Gözəldir hamısı, maşallah. Bir dənə də gəlin gətirmişsiniz. İndi ona da pay ayrılıb. Qızınızı köçürtmüsünüz. Ona da nəsə vermişsiniz. Qızı alan da payını alır, gəlini alan da payını verir. Amma nəsə belə bir ölülük dirilikdə Allah gecindən versin. Saxlamısınız da. Nəyim özümə? Yox, bölüşdürməyə də, məsələn, ay oğlum, bu səndir. Görsəm, ölsəm deyərəm də. Allah eləməsin, sən elə, sən tayların əli çərə getməyib, ay Rəhilə xanım. Xoş gəlib, səfa gətirmişsin, buyurun, əyləşin. Çox sağ ol, Allah can sağ olun. Mənim əzim, çox sevdiyim Rəhilə xanımdır. Sevirəm bu xanımın səmmiyyətini, həqiqətən. Allah can sağ olun. Bir neçə xanım müğənni var ki, sırf onlar gələndə ürəyim açılır. Çünki hər mövzudan danışmaq olur. Səmmilikdən, təbillikdən, mətbəxtdən, yeməkdən, sənətdən, hər şeydən və elə bu illərə söykənən bir dostum da var mənim. O da maşallah incəsənət aləmində qeyd edim ki, göstərdiyi xidmətlərə görə dövlət başçımız tərəfindən əməkdar artist fəxri adına layiq görülüb. Akademik Milli Dram Teatrının aparıcı aktyorlarından biridir. Dövlətimizin əməkdar artisti Mirza Ağabəyli buradadır. Mirza müəllim, gəlin. Gəlin, Mirza müəllim, qarlı dağlar aşaraq, çox ellər dolaşaraq, nəhayət ki, gəlib çatdı. Xoş gəlmişsiniz, axşamınız xeyir olsun. Nətərsə Mirza müəllim. Sağ olun. Maşallah, sizi neçə il bundan qabaq necə görmüsəm elə də varsınız. Allah var eləsin sizi. Biraz da cavanlaşmış. Maşallah, hə, nə yaşınız var ki, Mirza müəllim.
Hər şey qaydasındadır, gözəldir. Yeri gəmişkən, Rəhlə xanım, üçümüz də bugün yaylamışıq. Mirzə müəllim zəng vurmamışdan qabaq mənə. Ortada zəng vurdu kənar. Mən biraz onlar qol qısa da gəlim. O qədər etik normalara riayət eləyəndi ki, anar, onlar kostyum giymim. Dedim, hə, elə ütülətdirdiyim kostyum mən də götürüm atdım bir qırağa. Dedim, Mirzə müəllim, belə gələcəksə, elə mən də qol qısa da gəlim. Xoş gəlib, səfa gətirmişsiniz. Biliriz ki, ürəyimdəsiniz, qəlbimdəsiniz. Çünki sənətdən əlavə gözəl şəxsiyyətsiz, gözəl kişi xarakterli bir insansınız. Buyurun, əyləşin, siz deyilə burada başla. Mənə dəvət eləmişsiniz. Rəhli xanımdan bir yerdə olmaq xoşbəxt idi. Mən Rəhli xanıma böyük münasibətim var. Elə çey illər bundan qabaq. Bir iki verişdə bir yerdə olmuşuq. Elə mən də sevinmişəm ki, mən kimi ilə düşmüşəm. Böyük sənətkarla, bizim uğurlu sənətkarımızla, mənim ən çox hörmət elədiyim, hörmət bəslədiyim Rəhli xanımla. Çox sağ olun. Bir gün sevindim ki, bugün Rəhli xanım bugün sizin qonağınızdır. Həm də mənim ən çox sevdiyim bir insan olduğuna görə. İnşallah elə günün sonuna qədər, daha dəqiq desə, proqramın sonuna qədər bərabər. Reklamlardan sonra görüşəcək. Proqramımızın ilk reklamlarını təqdim elədi və Kanal S olaraq bugün həftənin çərşənbə 3-cü günündə bir xeyirli axşamlara başladıq və elə ilk qonağımızı da dövlətimizin əməkdar artistləri Mirzə Ağabəyli ilə Rəhilə Bəndəliyevanı dəvət elədi və daha bir musiqili qonağımız var. O da elə öz sənətində maşallah bir pedaqoq olaraq çalışmaqdadır. Sumqayıtda musiqi məktəbində çalışır. Bizim sevimli müğənnimiz xanəndə Turanə Hüseynova öz mahnısı ilə gəlir. Gəlin, axşamınız xeyir olsun.
Nurane xanım, xoş gəlmisiniz. Axşamınız xeyir olsun. Çox sağ olun, təşəkkür edirəm. Belə gözəl sənətkarlarla bugün sizi də dəvət elədi. Xoş gəlmisiniz, səfa gətirmisiniz. Mən də ekran qarşısında əyləşən bütün tamaşaçılarımı salamlayıram, sizləri salamlayıram. Dəyərli qonaqlarımızı salamlayıram. Çox sağ olun, var olasınız. Təşəkkür edirəm, çox sağ olun. Harada istəyirsiniz, əyləşə bilərsiniz. Rəhlə xanım, yaxşı. Hə, əyləşin. Hörmət tamaşaçılarımız, bir xeyirli axşamlardayıq və bugün gözəl qonaqlarımız var və bugün Mirzə Qasım kişinin oğlu Ağabəyli də bizim qonağımızdır. Uzun illərdir ki, elə Akademik Milli Dram Teatrının aparıcı aktyoru olaraq maşallah izləyirik. Ümumiyyətlə, Rəli xanım, Mirzə müəllimin adı gələndə əsl o Bakı kişiləri olur. Bax, onlar gəlir gözümüzün qabağına canlanır. Rəqsi ilə, ifa tərzi ilə, danışığı ilə, hökmü ilə, nəvazişi ilə. Mənə elə gəlir ki, inciməsinləri, yəni Mirzə müəllimdən yoxdur. Mirzə müəllimdən yoxdur. Bu barədə danışacağım qısa reklam arasından sonra. Thank you.
Təşəkkür edirik Rəhlə xanım. Çox sağ olun. Bu mahnının yenidir, ilk burada səslənib. Bu mahnının sözü, musiqisi Tərəqqi medal mükafatçısı, şairə publisist Nəsibə İsrafil qızına aiddir. Bu gözəl bir xanımımız var, Könül xanım, xeyriyyəçi xanımdır. Bu mahnı ona yazılıb, onun adına yazılıb. Buradan onları salamlayıram. Hər ikisinə can sağlığı arzulayıram. Mən də necə oxumuşamsa, siz deyin. Təşəkkür edirik, var olasınız. Ümumiyyətlə, təqdim eləyəndə bir anlıq bilirsiniz kim gəldi, yadıma düşdü. Allah qəni-qəni rəhmət eləsin. Hər dəfə mahnıları oxuyanda mütləq şəkildə onun adını vurğulayırdınız. Mütləq demək Məlahət lazım. Məlahət Həmid qızı. Allah rəhmət eləsin. Məlahət Həmid qızının elə qohumudur Könül xanım. Deməli, o vaxtı siz elə onunla, mənim Məlahət xanımla tanış elədiniz. Bəli. Çox kübar, gözəl bir xanım idi. Oğlan kiçik toyunda da bir yerdə gəlmişdi. Gəlmişsiniz də, hə. Allah rəhmət eləsin. Yəni, gəni rəhmət eləsin, gözəl insanı. Vaxtsız, onun 17 mahnısını oxumuşam. Vaxtsız rəhmətə getdi. Bəli, bir də ki, getdi. Belə deyim, biraz acınacaqlı şəkildə oldu. Deyəsən, gec xəbər tutdular, elədilər. Gec oldu, ancaq uşaqları sağ olsunlar. Əllərinə gələn elədilər, ancaq qalmadı da. Demək, qədər ora kimiymiş. Ruhu şad olsun. O qədər səmimi bir xanım idi. Mən elə sizə də təşəkkür edirəm ki, elə bir xanımla da, yəni məni tanış elədiniz. Maşallah, özü olmasa da, amma musiqiləri, mahnıları maşallah yaşayır. Siz kimi xanımlar, ifaçılar müraciət edirsiniz. Amma usta gedəndə sən oldun mahnım, elə Məlahət Həmid qızın mahnısı. Allah rəhmət eləsin. Bayaq Rəhlə xanım oxuyur, Turana gözüm məndən çəkmir. Artur, mən oxumurdum. Nəyə baxırdın sən Allah? Ürəyinlə oynuyordunuz. Çox sağ olun, təşəkkür edirəm. Turana da gəncdir, çox gözəl ifaçıdır. Çox sağ olun. Elə bizim xəyalə ilə siz dəyək verişində bir yerdə çəkilmişik. Bəli. Qızımız Gülnar idi. Bəli, Gülnar xanımın evində. Elə onda mən Turanəni tanımışam. Həm mədəni, həm tərbiyəli. Çox sağ olun, Allah sizə uğurlar arzulayıram. Həm də gözəl sənəti var. Sizdən bu sözləri eşitmək həqiqətən də mənim üçün təşəkkür edirik, var olasınız. Mirzə mənim darıxmırsınız ki? Döşəkləri də yığdınız, ikisini o götürüb, ikisini sən götürmüşsən. Elza Seyidcanın divanı nə günə qoymuşsunuz siz? Valla belə rahatdır oturma. Biraz özümü yüngül hesab edirəm. Deməli, mən illər öncə, avqust ayındadır da Mirzə müəllimin ad günü. İllər öncə başqa bir kanalda çalışanda elə bizim dəyərli kino rejissorumuz, xalq artisti Vaqif Mustafayevin göstərişi ilə biz getdik elə Mirzə müəllimgilin evinə, onun ad günün belə deyim işıqlandırmağa. Qəşəng həyəti var, bağı var, bağçası var. Parniklər falan var da, hə? Bəli, bəli. Əvvəl heç olmasa 2 dənə göyəmdən, badımcandan gətirirdiniz. Onun da arası ardı kəsildi. Mənim gözüm üstə. Nə vaxt söz hazırdır qolda. Deməli, bir dəfə elə günlərin bir gündür, bir də görəm elə bağdayıq. Mirzə müəllim, ay, ardı arası kəsirmir. Badımcan şorabası, göyəm, nə bilim, əncir mürəbbəsi. Allah var eləsin. Nə deyirlər, onda deyirlər, payın çox olsun. Payın çox olsun. Deməli, Rəhlə xanımla yarmamışam. Hərəkətdə olsun. Yalan deyərəm, Rəhlə xanımla görməmişəm. O da daş parçasıdır yanındakı da. Hə, amma Mirzə müəllim, yoldaşımızın əllərinə sağlıq. O qədər gözəl bağlayır. Bilməm, indi o xanım bağlayar da yəqin ki, o qədər gözəl. Nə turşu bağlamaq deyirsən? Mən bunu da bağlamaram. Niyə bağlamırsınız ki? Mən bağlamışam bir dəfə. Yaşınız çatmır, balacasız, nə olub ki? Yox, yox. Mən bir dəfə bağlamışam, 80, deyim də, 7-ci, 88-ci illərdən tobal etdiymişəm. Elə o gün Aşıq Zülfiyə deyirəm, elə sizi alıblar, ocaq başına aparıblar, şükür eləyirsiniz. Nə desən eləyim sən, hazırlayım, ancaq ki, döndü Sevinç Sarıyevaya. Deməli, iki dəfə mənim üçün pomidor bağlaması gətirdi. İkisi də ondan da adam zəhərlənə bilər axı. İkisi də atdı. Mən bağlamamamışam ki. Deyirəm ki, bağlayıb. Firuze Badova bağlayıb. Deməli, nə pis çıxır. Yaxşılar bunundur, pisdən Firuze Badova. Valla deyir bu Anar, mənə gizlincə dedi. Deyir, Anar, sənin xəbərin yoxdur. Orada demədim Firuzənin yanında. Deyirəm, hə, onlar var. Mürəbbələr mənim idi, yaxşı idi mürəbbələr, deyirəm, hə, amma pomidorla badımcanı Firuzə bağlamışsın, deyirəm, Firuzənin əlindən iş gəlir, Firuzə ilə bağlasa özünə bağlayar da. Allah, salamlayıram. Mən hər şeydə eləyirəm, ancaq toba demişəm, eləmirəm. Niyə eləmirsiniz də? Bax, texnikasını öyrətsin sizə Mirzə müəllim, nə tər onu bağlayırlar. Xam oldum, xam. Demək, badımcan biber içi doldururdum, orada biberindən sarımsaq vardı.
bu barmağın başını yandırdı. Bir həftə əlimi qoydum suda da. Ondan sonra 8-8-də olub da bu da. Ondan sonra dedim toba. Mən turş eləmərəm. Amma mürəbbə falan bağlayırsınız da. Mürəbbə eləyirəm, turşu da nə desəm pomidor da eləyirəm, xiyar da eləyirəm, hər şey eləyirəm. Ancaq toba demişəm da eləmirəm. Salam. Yaxşı işdir ancaq deyirəm ha. Elə uşaqlar evdə ağzını açan kimi yox, mama tövbə eləyib eləmirəm. Yox, niyə Allah şükür Allah. Bir gəlinim var ki, yıxıl evin dirəyidir. Maşallah, Allah sona qədər qismət eləsin. Mirzə müəllim, o parnik falan hamısı yerindədir də? Hamısı yerindədir. Bir sözü sizdən xahiş eləmək istəyirəm. Buyurun. Əgər icazə versiniz, mənim qonşum var, Tərlan. Həm də qardaşımdır. Qardaşdan tapdım. Ən yaxın, ən əziz doğma qonşumdur. Sabah onun yoldaşının, həyat yoldaşının, anadan olan günüdür. Ad günüdür. Ad günüdür. Mən deyə bilən badmıcan pomidordan danışacaqsınız. Elə diqqətlə qulaq asıram ki. Anadan olan günüdür. Mən bu televizor vasitəsilə həm Tərlanı, onun iki oğlunu, bir oğlu əsgərlikdədir. Hərbi xidmətdədir. Salamat gəlsin. Mən onun həyat yoldaşı Mətanət xanımı bu televizor vasitəsilə, sizin vasitənizlə, hamınızın vasitəsilə təbrik edirəm. Ad günün mübarək. Mətanət xanım. Mətanət xanım. Biz də təbrik edirik. Biz də təbrik edirik. Oğlu gəlsin sağ salamat, balasın toyunun gözünü inşallah. Əcəb elədiniz, yaxşı elədiniz. Sözün arasında söz qatıb deyiniz. Çünki mənə qəbahat eləyərlər ki, o qədər televizora çıxırsan, bir ad çəkmirsən. Amma bugün elə bir təsadüf gündür ki, sabah ad günüdür. O xanımı, Mətanət xanımı elə buradan təbrik edeyim ki, sabah Allah can sağlığı versin. İnciməsinlər ki, televizor vasitəsilə bütün xalqa mənim ad günümü bəyan eləmədi. Neçə belə gözəl belə deyim də illər inşallah qarşılasın. Elə siz əgər dostunuzun həyat yoldaşına belə salamlar çatdırdısa, mən də bugün qeyd etmək istəyərdim ki, yaxşı, yaraşıqlı görsənmək üçün mütləq bağdan gələndə, Buzovnadan gələndə, Alballıq qəsəbəsində, Məmməd Namazov küçəsində mənim də qardaşım, dostum, usta Orxan Əkbərzadə orada çalışır. Mən də dedim ki, bugün qəşən yaraşıqlı görsənim də, maşallah, hər dəfə baxırsan, Abbas Qəhrəmanov cürbəcür saç düzümləri ilə özünə. Mən də deyirəm ki, mən də ondan geri qalmayayım. Elə sizin teatrında aktyorudur. Bu dəfə də dedim ki, usta Orxana ki, məni də bir fərqli cəhətdən, belə deyim də, bir çəki düzən ver mənə. Bir daha da qeyd edirəm, Orxan Kişi Salonu, ünvan Məmməd Namazov, usta Orxan Əkbərzadə, əlaqə nömrəsi isə 055-521-63-24-dür. Təşəkkür edirəm. Mirzə müəllim, Akademik Milli Dram Teatrında nə var, nə yox? Mövsümə deyəsən az qalıba, tətilə çıxacaqsınız. Axırıncı tanışımız bizim 30-unda oldu, 30 iyunda və ayın 15-ində, hər ilə ki, 15-inə qədər deyirlərdir. 15-ində istirahətə gedirik və uzun müddət yox, qısa müddətdə teatrdan uzaqlaşırıq, doğma teatrımızdan, sevimli teatrımızdan uzaqlaşırıq, darıxa-darıxa qalırıq və sentyabr ayında Allah qoysa, sağlıq olsa, qismət olsa, bizə həyatda qismət olsa, yenidən öz ocağımıza, teatra qayıdırıq Allah, yeni tamaşalarla nələ. Və Rəhlə xanım, ümumiyyətlə, həqiqətən, Mirzə müəllim o qədər zəhmətkeş bir insandır ki, mən buradan, bəlkə çoxları bilmirlər, şəxsi avtomobili yoxdur Mirzə müəllimin. Yəni, bugünə qədər teatr fədaisidir. Yəni, həqiqətən də Azərbaycan mədəniyyətinə, incəsənətinə xidmətləri, yəni, misilsiz səviyyədədir. Bu insan yayından, qışından asılı olmayaraq, teatrın bayaq əbəs yerə demədim, aparıcı aktyorudur. Çünki o tamaşa yoxdur, o səhnə yoxdur ki, Mirzə müəllim orada çıxış eləməsin. Yayından, qışından asılı olmayaraq bu insan bu zovnadan gəlir şəhərin mərkəzinə, Akademik Milli Dram Teatrına, qayıdır. Gecə yox, gündüz yox, məşq yox. Mirzə müəllim, halal olsun sizə. Nə bilim, İndi dövlət başçımız əməkdar artist fəxrinə layiq görüb. Allah təala davamını da gətirsin inşallah bunun ki, növbəti dəfə sizi belə deyim də. Görək də ya qismət. İnşallah, niyə də olmasın, maşallah. Hələ gümrahsız, maşallah, o qədər qəlbiniz, ürəyiniz təmizdir ki, sizi elə tamaşaçının alqışı sizi saxlayır, qoruyur. Fədai sizi, siz teatr fədaisisiniz. O səhnənin, bax, indi çırmalanacaqsınız yayda, buzovnada, həyətdə işləyəcəksiniz, güvə yığışansınız. Yox, əksinə. Kinolar başlayır. Başlayır, vəssalam.
reklamlar. Təki bol olsun, təki bol olsun. Kinosu da, reklamı da və onu da vurğulamaq istəyərdim ki, Mirzə müəllim, yəni teatr səhnəsində bir fəal aktyor olaraq da yanaşı bir çox kliplərə çəkilmişsiniz, reklam çarxlarına çəkilmişsiniz, filmlərdə, maşallah filmlərdə elə Bakı kişilərinin obrazlarını da elə siz yaratmışsınız. Birazdan elə bu barədə danışacağım. Turan əzizim, dərslərdə sizin artıq belə deyim də yollandılar uşaqlar bəli, istirahətə. Bəli, yekunlaşdırdıq. Dövlət səviyyəsindədir də, yəni Sumqayıt Musiqi Məktəbidir də. Oranın müəlliməsi olaraq çalışırsınız. Bəli. Neçə müddətdir oradasınız? 2015-ci ildən. 2015-dən. Zakir Əliyevin də tələbəsiniz də keçən il. Zakir müəllimin, xalq artistimiz Arif Babayevin və Vüqar Əliyev. Üç müəllimdən təhsil almışam. Allah can sağlığı versin hər üçünə də. Çünki keçən günlərdə elə əməkdar artistimiz Zakir Əliyev də gəldi bura. Bəli, ustad dərslərində iştirak elədi. Çox maraqlı oldu. Elə gedəndə Zakir özlədi ki, o qədər yadda qalan oldu, maraqlı oldu. Allah can sağlığı versin. Ümumiyyətlə, keyfiyyətli mahnılardan söhbət düşəndə, həqiqətən də nə olsun gəncdir. Məsələn, bayaq elə siz də vurğuladınız ki, maşallah səsi falan da yerindədir. Mən istəyərdim hal-hazırda bizə... Zakir də dəyərli oğuldu, gözəl sənətkardır. Çox gözəl ustadlarımızdır. Allah hamısına uzun ömür canı sağlığı versin. Çox istəyirəm qardaşım qədər, çox. O sənətkarın sənəti ilə bərabər insanlığı da olmalıdır. O insanda da var o. Və mən istəyərdim ki, hal-hazırda bizə baxanlar var. Biləsuvardan bizə, deməli, Nərgiz xanım yazır. Axşamınız xeyir olsun, axşamın bu çağında, bu vədəsində sizə baxırıq, tamaşa eləyirik. Rəhlə xanım, gözəl görsənirsiniz. Hər bir qonağa salamlar. Anar bəy, gözəl vurğuladı, mənə də maraqlıdır. Qızıllar taxıb. Vallahi iki də, mən peşman oldum dedim. Qapıdan bayra çıxa bilməyəcək, bir də gördü, hopdum, bunu apardılar. Oğlumuz gələcək, Arxavızcan. Gələcək. Valla qızıl deyil, hamısı bujuteriyadadır. 5 mərtəbədən alıb, keçiddən, hamısı, heç biri qızıl deyil, keçiddən alıb oradan gedəndə. 5 manata, 3 manata. Yeri gəlmişkən, bizə baxanlar sırasında, etibar adında bir tamaşaçımız baxır, qonaqlarını salamlayıram. Bugün Qalib bəyin 49 yaşı qeyd olunur. Qalib bəyi elə Etibar bəyin adından ürəkdən təbrik eləyirik. Bütün yaxın qohumları adından, əzizləri adından. Qalib bəy 49 yaş hələ nədir ki, inşallah qarşıdadır növbəti belə deyim də xoş günləriniz də. Allah Taala bolluca sevincli günlər qismət eləsin inşallah sizlərə. Deməli, Mətanət xanım yazır ki, axşamınız xeyir olsun. Bütün qonaqlarınıza salamlar deyirik. Mirzə müəllim, sizi salamlayırıq. Gözəl aktyorumuzdur. Çoxdandır, amma ekranlarda görmürük. Əvvəllər tez-tez çıxırdı. Düz deyirlər, yoxsa yox? Yağın düz olan. Niyə çıxmışsınız? Seriallar da doludur əvvəllər, onun için. Mən tanımam. 10 milyonluq Azərbaycan xalqı. Bütün qadınları siz tanımalısınız, xanımları. Sənəti təqdim eləmədi, ona görə mən tanışıram. Tamaşaçıdır da sizi sevir. Sizi nə çox istəyən xanım, nə çox istəyən gəlin, nə çox istəyən qadın. İndi evdəkilər də baxırlar bizə. Görün, axşam elə eləyim ki, evə qayıda biləcək. Elə dedi ki, elə bil ki, bütün, belə deyim də, A-dan Z-da bütün xanımları tanımalıdır. Yox, mən elə dedim ki, mənim qonşum Mətanət xanımdır. Biraz təbii ki, təsadüf oldu. Ona görə səhv saldım. Bu Mətanət Atakişeva da deyil, yeri gəlmişkən. Bu sadəcə bir tamaşaçıdır. İndi sevir sizin obrazlarınızı falan. Çox sağ olsun, minnətdaram. Öz mən də ona çox sağımı bildirirəm. Həm tamaşaçı kimi, həm qadın kimi. Xanım kimi. Və bu zonalar qadın deyirlər, amma ümumi xalq həmişə xanım deyir. Xanım daha bəzi olur. Bizdə mən dəfələrlə elə televiziyada da, radioda da qonağım olmuşsunuz. Ümumiyyətlə, mənə bax, maraqlıdır da. Bax, bu ləhçə də, şirin ləhçələrdir. Hər bölgəmizin öz, belə deyim də, ləhçəsi var, rayonlarımızın. Bakı kəndlərinin də hərəsinin özünə məxsus. Baxmayaraq yan-yanadır, Buzovnanın öz ayrı, belə deyim də, danışıq tərzi var. Məşdağallar tamam başqa cür danışırlar. Hər kəndin özünün danışıq lekstonu var. Bəli. Bax, o Anar müəllim, hər kəndin özünün danışıq lekstonu var. Bəli, bəli. Həm də, məsəl üçün, kənd var, adı çəkmirəm. Məsəl üçün, Nəlbəki deyir, Nəlbəki. Zirəllər başqa cür danışırlar. Mərdəkan, Şüvəlan başqa cür danışırlar. Bəli, fərqli-fərqli. Amma bu zonalar tamam başqa bir cür danışırlar. Məsəl üçün, qatığı deyirlər, qatıq. Qatıq deyirlər. Yəni, söhbət ondan deyilmirəm. İncimesinlər məndən, yəni ləhcə. Mən bir dəfə Qazaxan kinosunda Ağoysiyonu yazmaq lazım idi də, çəkilmişdim, amma səs lazım idi yazmaq. Yaza bilmirdim mən səsi. Şahmar dedim ki, Şahmar mənim, qoy Ramiz Əziz bəydi bizim hörmətli, Allah rəhmət, Allah rəhmət olsun, aktyorumuz, xalq artistimiz. Dedi ki, mən Ramizi də tanıyıram, səni də tanıyıram.
O mozalanda mes kombinatda qapıda diyananda mən o yazmışdı mənim səsimi. Ona dedim ki, qoy o səsimi yazsın. Dedi yox. Mənə Ramizin danışığı lazımdır. Mənə sənin öz səsin lazımdır. Çünki rolla orada oynadığın rolu, obrazı canlandırmaq üçün səsini canlandırmaq üçün sənin öz səsin lazımdır. Bakı səsi lazımdır. O da Bakıdır. Amma söhbət ki, sənin öz ləhcən lazımdır. Bir, ondan sonra Musa Nağıyev çəkiləndə, qutarandan sonra yük filmi, Allah rəhmət etsin Şahmar Ələkbərovu, Allah rəhmət etsin Ağa Musa Nağıyevi, Allah rəhmət etsin Mirzə Fərəcov sponsoru ki, o kömək elədi onu çəkilişinə. Araya şey gətirdilər, bəli. Ona görə dedi ki, o səsi də sən yazmalısan. Ondan sonra mən səs yazmağa daha da üstün oldum. Yəni, mən minnətdaram ki, mən səs yazmaqda mənə Şahmar Ələkbərov kömək elədi. Mirzə müəllim, ona gətirirdim ki, bax, Qasım kişinin ailəsində, Allah rəhmət eləsin, anadan olmuşsunuz, maşallah, kənd yerində. Görün, necədir ki, sizə ali təhsil veriblər, oxumuşsunuz. Yaxşı, bax, bu universitetə daxil oldunuz, elədiniz. Bu ləhcəniz sizə maneçilik törətmədi ki, tutam. Yox. O boyda akademik milli dram teatrı, Respublikanın, dövlətin bir nömrəli teatrıdır da. Hı. Bax, mənə maraqlıdır bu. Yox, birisi necədir? Mənim oynadığım rollar hamısı Bakı ləhcəsində danışıb. Özü də fikir verir Qazaxan kinosunda. Yox, filmləri demirəm. Məsələn, tamaşaları deyirəm. Ağamısı, yox, mən onu danışım da. Ağamısı Nağıyev, Bakı. Sonra Pişəvəri. Böyük bir də birisi İranın prezidenti olub vaxtı ki, indi mən kino çəkilib, verilib istesalata, amma müəyyən səbəblərə görə qalıb. Nümayiş olunmuyub. Yəni, teatr da tamam başqadır. Çünki teatrda nəzarət var özümə. Çünki mən birinci qorxduğum odur ki, ləhcə sözündə, ləhcə, indi orada teatrda başqa-başqa obrazlar var, rayon var, klassika var, sonra ki, alimi var. Xarici dramaturqların əsərləri var, bəli. Söhbət ondan gedir ki, gerək özümdə nəzarət edim. Mehdi Məhmədov, Allah rəhmət etsin, orada böyük bizim müəllimimiz, professorumuz. Yəni, o həmişə deyirdi ki, hər rolu səsi bir dögür. Onu yaddaşda saxlayın ki, ocaq qolu başqadır. Ocaq qolu başqadır. Amma rus əsərlərində oynamaq tamam başqadır. Çətindir, həddindən artıq çətindir. Aktyor var ki, onlar həmişə özündə nəzarəti artırırlar ki, söz gəlməsin, tamaşaçı ona qarşı biraz nifrət qazanmasın ki, sən biz ona ləhcəsini danışırsan, əsər amma gedir rus, yəni orada tənzimləyə bilirsiniz səsinizi. Yox, rus klassikası başqadır, onu ləhcəyə danışmaq olmaz. Biz orada yaşaya bilər rus, amma onun ləhcəsini götürə bilmirək. Yəni orada tamaşalarda yəni seçirlər də hansı olaraq? Tamaşalarda mütləq. Yəni dəyişirsiniz necə deyim sizə? Yox, dəyişmirəm. Nəzarət edirəm ki, o obraz, o xarakteri, o rayonu təhkimdə, Vəzir xan Lənkəran, bu zonda ləhcəsi də yoxdur orada, düzdür. Lənkəran ləhcəsidir. Orada oynayanda mən həmişə fikirləşirəm ki, o obraz hansı rayondur, hansı şəhərdir, hansı kənddir. Masallı başqadır, Lənkəran da düzdür, ikisi də eyni gəlir. İsmailli başqadır, Gəncə başqadır, Gəncə ləhcəsi tamam başqadır. Hər rayonun özünü gərək öz rayonun danışıq tərzini uyğunlaşdırırsa. Yoxsa tamaşaçı səndə onu qəbahat edəcək. Təşəkkür edirik Mirzə müəllim, çox sağ olun. Bayaqdan bəli, bəli deyirsiniz, Ayrı Əli xanım. Qulağım burada gedib mənim, bəli, bəli. Bu bəli deməkdənsə bir dəfə gedib Mirzə müəllimin iştirakı ilə Akademik Milli Dram Teatrında, bax, xanım xatın kimi əyləşib baxmısınız yoxsa yox? Amma səmimi, biləm səmimi xanımsan, hər şeyi düz deyənsən. Əvvəllər gedərdim, yox, axır vaxtlar getməmişəm. Əvvəllər haçan gedmir, Nuh Əyyamına illə. Yəni gəncliyimdə getmişəm. Maşallah, həyat yoldaşımız yanımızda. Hə, o sözsüz. Nümunəvi ailəsiz. Hər xanım müğənniyə də qismət olmur, ha? Ayrı Əli xanım imkan vermir mənə danışmağa. Hər xanım müğənniyə də nəsib olmur, ha? Sütunu möhkəm ailəsi olsun, həyat yoldaşı olsun. Evə gəlirsən, işığın yandır, girirsən içəri ki, maşallah. Xanım müğənniyə onu özü yaradıb, var ki, var. Səni alıblar, aparıblar ocaq başına, bəs olar.
Bəs əsas ola. O qədər kişilər var. Elə bax, gözəl dedin, hamını alırlar. Görüm, o saxlayırlar alanda. Səni maşallah 50 ildir saxlayırlar. Kaprizlərə dözürlər. İfaçısan, səni bax çıxartmadılar. Dənizdən çıxartmadılar səni. Buraxdılar ki, oxuyasan. Ən səbirli, təmkinli bir insanam mən. Elə ona görə də ailəm var. Səbrim varsa hər şeyin olar. Amma Rəliqan belə deyil, hər kişi də razı olur. İkincisi də qalsa, mən həmişə demişəm, mən həyat yoldaşımla dünyalar qədər razıyam. Mən həmişə demişəm. Mən həmişə deyirdim ki, məni istəyən insan, birinci mənim sənətimi istəsin sonra mənim. Yəni, bunlar kaprizdir də. Yox, da niyə kaprizdir? Mən bunu demişəm. Mən o insandan var istəməmişəm, devlət istəməmişəm, brilliant istəməmişəm, qızıl. Sağ olsun, Allah qaynatama, qaynama rəhmət eləsin ki, hər şeyi də alıblar mənim üçün. Ancaq ki, mən istədiyim o olub həyatda ki, məni istəyən insan, nə ki məni, sənət aləmində kimi, məsələn, qızımız da ailə qurmuşsan, qızım. Bəli, bəli, ailəliyəm. Hər şey qaydasındadır. Bilir ki, məsələn, yoldaşım da musiqiçidir. Oxuyandır. Ona fikir ki, mən bundan ailə qururam. O düşünməlidir ki, bunun çətinlikləri var. Buna mən dözməliyəm. Amma Rəhlə xanım, elə müğənnilərimiz də olub da, aladıb, alıb aparıblar, ailə qurub. 5 gündən sonra deyib ki, yox, oxumayacaqsan, istəmirəm oxuyasan. Elələri də var, hə, əlbəttə. İndi ona görə mən deyirəm ki, görün siz necə oğlana qismət olmuşsunuz. Bax, sizi belə saxlayıb oğcunda. O vicdanı təmiz insan deyilmiş. Eləncə qızları alıb aparan. İnsan vicdanına... Çünki mən onu da bilirəm ki, elə Rəhlə xanım da maşallah sənətdə əziyyət çəkib, yəni bugünkü günə gəlib çatmağında, indiki kimi əsan deyil də, bir uşaq bir çiynində, bir uşaq sinəsində, Ceyran xanıma Allah can sağlığı versin, Allah şahid oldu da. Salamlayıram, Allah ona can sağlığı versin, Ceyran xanım elə Rəşada varıb, Haşimova, yox bir oğluydu. Mən deyil ona baxdım, mən də ailə qurumdan sonra birini apardım, sonra da ikisincini aparında gəldilər ki, kömək eləyəcək sənə qızlar. Dedim ki, yox, mən ikisi ilə mənim üçün daha çətin olar. Kimlər kömək eləyirdi uşağı saxlamağa, yelləməyə? Yox, heç elə yellən vaxtlar. Yalandan adı var idi. Uşaq da körpə olanda axı oynadan çox olur da. 5 dəqiqə bu oynatdı. Sizinlə orada olanlar kim idi həmin siz olan ərəfədə? O vaxtdan qızlar yoxdur. Məndən biraz Kemali işlədi. Bu Kemali uşağa baxandı siz Allah. Yox, Kemali elə mənim gəncliyimdə işlədi. Mən ailə qurandan sonra ansamblın ifaçıları, qızlar. Okuyanlarımız var idi. Çimnaz Şirzadova vardı, Dilşad Muxtarova vardı, Kemal xanım gelin gəlinədi o. Sonra Lətafət Qasımova vardı, Fərqanə var idi. Yəni, qızlarımız var idi. Yəni, təəssüf, mən oxuyana qədər onlar baxırdılar da. Yəni, onlar hamısından yola salırdım, axırda mən gedirdim, oxuyurdum. Onda da 4 dənə, 5 dənə qız qalır, Arifə Musayeva var idi. Hamısı baxırdı da, baxırlar. Yergəm, Kemalə xanımın adını çəkdiniz, elə bugün səhərdə danışdım Kemalə rəhimli ilə, bizim gözəl sənətkarımızla, əməkdar artistimizlə. Çox sevirəm bu xanımı, Allah var eləsin. İnşallah yaxın ərəfələrdə elə bizim qonağımız da olacaq. Çıxarda bilmirəm ki, onun Nardarandan. Elə qeyb oturub orada. Anar bəy, mələ bəyim. Nardaran orada qalırdı, haradadır bə? Şüvalanda olur, ata evi Şüvalandadır, öz də burada. Yasamalda. İstəyirək, mən kənddəyəm. Daha çox orada olur da. Yasamalda evi var, ancaq yəqin Şüvalanda olar da. Amma Yasamaldakı evimi bilmirdim. Anar bəy, siz bayaq dediniz ki, yəni çətindir, həqiqətən çətindir. O vaxt da olsun, indi də olsun. Yəni biz oxuyanlara, ifaçılara dəstək olunmasa, kömək olmasa, indi mənim də evladlarıma anam baxır hər zaman ev şənliklərinə gedəndə, konsertlər, tədbirlərdə. Sizə daha asan da bilirsiniz niyə? Bayaq dediniz ki, həyat yoldaşınız musiqiçidir. O sizi anlayır. Amma ən çox əziyyətimi anam çəkir. Yəni, bu sənətdə mən hansısa bir uğuru əldə edə bilirəmsə, çörək qazana bilirəmsə, bunun səbəbkarı mənim anamdır. Ona görə Allah anamda can sağlığı versin, elə mənim də Allah ona ömür versin. 3 yaşından sonra aparmadım. Həm yoldaşım mənə dayaq oldu, yoldaşım baxdı, həm də anam. Yoldaşım da musiqiçidir, klarnet ifaçısıdır, bir çox məşhur müğənnilərindən işləyir. Allah var eləsin, xoşbəxt olasın, ən əsas oldu. Və hörmət tamaşaçılarımız, davam eləyiriksə qeyd etmək istəyərdim ki, Mirzə müəllim, maşallah, baxıram, nəsə deyirsiniz? Ya, mən bir də söz demək istəyirəm. Bakı kəndlərində, söhbət Bakı kəndlərində işləyib, bunu xatırlatmaq istəyirəm sizin nəzərinizdə ki, siz bilirsiniz, siz məndən artıq bilirsiniz, mənim burası oynadırsın yerindən. Bilirsiniz, keçmişdə sözlər ki, deyirdilər, təqdimat gelirdilər bir çağıranda, adına çağırmırdılar. Əm qızı, əm yoğlu, həmişə belə deyirdilər.
Adına demirdiler. Qonşuya deyirlər ki, əm qızı, yaxşı, əm gəlini. 27 də əm oğlu var. İndi biri deyir, əm oğlu yəndə 27 də çox artıq. Onlar kişilərə əm yoğlu deyirlər. Aha. Əm yoğlu deyirlər. Amma qadınlara əm qızı deyirlər. Gələn gəlinlərə deyir də əm gəlini. Bu hörmət əlamətidir. Çünki bu bütün Bakı kəndlərində bu adət var idi. Bu siz mənə biraz dindirdiniz. Ona görə mən istədim deyim ki, yada salmasın. Amma onlar hamısı unudulub. Deyirdi ki, məsəl üçün ki, tindən də bir nəfər çıxdı. Əmi dostu da eşitmişəm. Əmi dostu, dayı dostu, bax belə deyirdilər. O bilməm hansı bölgəmizdə deyirlər. Yox, o adətdə vardı. Məsələn, qarıya qərə deyirlər falan. Bunlar deyirlər. Binə kəndində də deyirlər. Amma söhbət nədən gedir? Sözlər tamam yaddan çıxıb. Gözəl, şirin sözlər tamam yaddan çıxıb. Bax, deyir ki, mən deyir, gəlirdim, hava qaranlıqdı, işıq da yanmırdı. Tin deyirdilər. Döngə demirdilər, tinlərdən. Deyir, tindən bir nəfər çıxdı, qoxdum demir, məsim edim. Bax, məsim edim sözü bugün Bakı kəndlərində heç çəkilmir. Məsim edim sözü, yəni qorxmadım. Gözəl sözdür, şirin sözdür. Yox, məsələn, indi bax götürək ki, indi necə onu istifadə eləsinlər ki, həvəy dəstədən, məsələn, həvəy dəstə o vaxtın sözüdür də, həvəy dəstədən. İndi həvəy dəstədən istifadə eləyən yoxdur. Yox, biz nə üçün? İşlədi demir axı. Söz işlədə, işlədə. Bəli. Biz kimdən öyrənmişik? Atalarımızdan, babalarımızdan, qonşularımızdan, əmilərimizdən öyrənmişik, yadımızda qalıb. Amma indi biz işlədmirik. Çünki o söz itib, batıb, gedib. Yoxdur. Mirzə müəllim, bax, gözəl şeylərə toxundunuz. Saçınızın biraz vaxtından tez ağardı, saçınız sizin. Neçə yaşında? Mənim indi 74 yaşım var. Maşallah, maşallah. 74 yaşım var. Amma mənim saçım əskərlik vaxtıda, hərbi xidmət olanda. Yəni bu nəsildə var saç ağarması, yoxsa yox? Mən nəsildə bizdə tez ağarır saçı. Əvvəl xal var idi, belə qara saçlı. Mən yaxından göstərin. Məni yaxından göstərin, Mirzə müəllim. Mən yaxından göstərir, ay Nəcəf. Deməli, mənim də saçımın bu hissəsində, ay Mirzə müəllim, bu ax xal var. İndi deyirsən ki, baba buradan gedir. Baba buradan. İndi bu da ged-gedə belə olacaq, yoxsa nətə? Yox, ona deyir. Və bir sürü necə, diyanışanam deyərlər ki, Mirzə laf tamam, kəndçidir. O, qaşqa deyirlər ona da, belə zolaq deyirlər. Allah rəhmət eləsin, gözəl xanəndə idi. Bugün onun yeri görükür. Əlbaba Məmmədov. Allah rəhmət eləsin. Onu yadınıza gəlir də, bir 20 il münavva, cavan vaxtı, qəşəng yazardı, həm yazırdı, həm oxuyurdu, həm də ki, belə. Onu saçının ortasından qaşqa deyirlər, indi ona cığır deyirlər. İndikilər olsa qaraldı. O sonra tamam ağardı. İndi məndə də elə bir forma var idi. Birinci ilə gəldi, düzdür. Saçın ortasından xal getdi, sonra xal döydü. Sonra qara saç axtardım, tapa bilmədim. Qara xal. Allah elə bu yaşa da maşallah, bu yaşdasınız. Allah ömür versin. Bəli, Allah ömür versin. Amma qəlbim cavandır. Maşallah. Gözüm biraz belə... Sənətkarın yaşı olmaz. Deməli, Mirzə müəllim, məndə də bu xal mənim bir dayımda olub, Cümşüd dayımda. Bir də onun oğlu Toğruldu olub, bax bu. Sonra o məndə, yəqin bu nəsilliyiləndir də, sonra məndə gəldi bu. Yox, səndə gələk qaşqa olsun da. Qaşqa Qaşqaz. Gözəl müğənniydi. Gözəl müğənniydi. Rəylə xanımı bayaq da dedim. Gözəl söz işlətdim bayaq. Yəni bundan qabaq. Bayaq. Bundan öncə. Bəli. İstərsiniz bu babalarımızın, atalarımızın danışığı qalıb beynimizdə. Ona görə səhnədə mən əziyyət çəkirəm ki, o gəlib düşür. Dilimə çatandı, deyirəm, o da görürüm. Başqa da. Başqa yox. O gözəl müğənniydi də. Üzr istəyirəm, müğənniydi, yox. Yəni, müğənnidir. Amma müğənni... Rəhli xanımı bugün gözə gətirərsiniz. Siz burada salamat evinə işinə çatsa, böyük şeydir. Mən nə üçün deyirəm, müğənniydi? O barədə demədim, ürəyimizi götürmür. Yəni, unudulmaq yox. Nə üçün bu vaxta qədər, bugünə qədər xalq arası verilməyib buna? Niyə görə verilməyib? Mən hələ özüm... Qismətimizdə varsa alacaq. Ceyhun Mirzeyev almadı. Ərbov Məhməd, şeydadır, müğənnilərdən çox adam almadı. Qismət, inşallah, hamısının öz zamanı var, ay Mirzə müəllim. Deməli, sən 90 yaşına qədər yaşayacaqsan, inşallah elə Rəhlə xanımda. Bu əskər o kimi böyük bir müğənni, həm tarizən, həm bəstəkar, həm Leyli Məcnunun
Məcnunun dahisi Rubaba Muradovna. Allah ikisinə də rəhmət. Allah rəhmət eləsin. Mən hələ rəhmətdən danışıram. Saçdan... Bunlar niyə almadılar? Ay, niyə almadılar? Mən, saç... mən burada üzümü tuturam xalqı ki, o vaxt niyə məcbur eləmədiniz ki, bunlara versinlər? Nazili niyə baxırdı? Verirdi də, ondan böyük İran müğənniləri, ondan Qulu Əsgərov əski adamdır. Niyə görə? Rəylə xanım niyə almadı? Niyə almadı? Qismət, qismət. Ay Mirzə müəllim, onun da vaxtı zamanı var. İnşallah biz bəyaz saçlardan danışdıq, gəldik çıxdıq. Az qala məni döyəsiniz siz burada. Mən üzr istəyirəm. Mən bilirəm ki, bu sözü dediyimə görə həm cəzasını alacağam, həm də bilirəm ki, keçəcəklər bunu. O keçsinlər. Amma mən öz sözümü deməsəm, biraz mən içərimdən göynəyərəm. Mirzə müəllim, bax belə deyim, o saçdan danışdıq, bəyazlığından ha. Bax o saçlar çoxları belə deyim, indi mən pis baxmıram, ha. Rəng qoydular, xına qoydular, elədilər ki, biraz belə deyim, elə ətrafınızda olan aktyorlardan da var, müğənnilərdən var. Yenə də deyirəm, pis baxmıram, ha. Yəni sənət adamıdır, ekrana lazımdır bula. Yəni heç vaxt siz bu boyadan istifadə eləmədiniz də? Boya yox, mən boyadan acığım gəlirdi. Baxmayaq, nazirlər olur, bəzi adamlar, vəzifəli adamlar olur ki, onlar lazımdır. Çünki onlar xarici ölkələr gəlir. Siz də maşallah elə... Onlar əyriyirlər saçını, qaraldırlar saçlarını. Siz istəmədiniz də bunu? Mən yox. Niyə? Mən, çünki Allah Taala məni bugünə salıbsa, mən bilirəm, gələn dəfə məni çağırmayacaqsınız. Niyə çağırmıraq ki sizi? Mən xarici edəcəm, məni çağırıb deyəcəksiniz, yox, sən belə tərsinə danışırsan, belə pis xarakterdə olacağam mən. Onu, amma məqam düşübsə, dərməqam darəndə İranlar demişəm. Məqam düşübsə, mən bu sözü deməliyəm. Çünki evi çatdım, sonra mən yata bilməyəcəm. Niyə ki, demədim. Niyə demədim? Ona görə, mən deyim ki, mən Rəhilə xanını deməsəm çox istəyirəm. Sizin ki, buna onun müqənni olmağını, onun oxumaqlarını, mahnılarını oyanmıyor. Bayağı üzr istəyirəm, bayağı dedim ki, idi sözü ona görə ki, nə üçün əməkdarda qaldı? Onu dedim mən. Ya başqa şey demədim. Çox sağ olun. Təşəkkür eləyəm Ay Mirzə müəllim. Amma gəlin zaman məni çağırmayın. Çünki istiyanlər... çağırsanız mənim dilim açılacaq, saxlaya bilməyəcəksiniz. Sizi mən. Ən çox elə istəyənlərdən... Dörd dəfə çağırdınız məni, mən gəlmədim. Vaxt yox idi. Reklama çəkilirdim. Biraz başqa rayondaydım. Ona gələ bilmədim. Amma elə yaxşı ev çağırmamışsınız məni. Çağırmışsınız məni, yəni gəlməmişəm. Elə yaxşı olub ki, ay, Mirzə müəllim, sizi tanım- dilim dinç deyəmir. Bu dil mənə üçün bəla açacaq. Mən özümə görə demirəm, xalqa görə edirəm. Fazıl Salayev də almadı. Ceyhun Mirzəyev almadı. Qulu Əsgərov almadı. Bunları da verin. Allah rəhmət eləsin. Qədərlər Allah rəhmət eləsin hamısına. Allah yerdə rəhmət qalan belə deyib aktyorlarımıza Allah can sağlığı versin. Yeri gəlmişkən elə Akademik Milli Dram Teatrından söhbət düşmüşkən orada mənim o bal böcəklərim var. Onları mütləq salamlayıram hər dəfə, hər axşam. Bəsti Cəfərvaya buradan salamlar çatdırıram. Səidə Quliyevaya, Firəngiz Mütəllimovaya, Mehriban Xanlarovaya, Sənubər İskəndərlinə və onlar hamısı mənim bal böcəklərimdir. Reklamlardan sonra görüşürük. Çiçeklerden sen köllüm, diler keser derdin alım. Çiçeklerden sen köllüm, diler keser derdin alım. Hayalım tez tez yanıma, geler keser derdin alım. Hayalım tez tez yanıma, geler keser derdin alım. Keçer derdin alım, çiçeklerden sen köylüm, diler keçer derdin alım, hayalım tez tez yanımdan, geler keçer derdin alım.
keçər dərdi halım. Bahar çağı səhər erkən, göy çəməndə gəzədəsən. Bilirsən ürəyimdən nələr keçər dərdin alım, dərdin alım. Bilirsən ürəyimdən nələr keçər, nələr keçər dərdin. Mahnıların quru səsdir, demə dünya bir qəfəsdir. Mahnıların quru səsdir, sənin eşqin bir həvəsdir. Gələr keçər dərdin alım, sənin eşqin bir həvəsdir. Gələr keçər dərdin alım. Maşallah, o qədər qəşəng oxudun ki, bu da binanı tapşırıblar Rizvan kişiyə, o da gəlib, bax, oturub sənə tamaşa eləyir burada. Gəl bura görək, gəl bura. Ay, Turanə, ümumiyyətlə, yoldaşın sənin oxuduğun mahnılarda müşahidə eləyir, yoxsa yox? Biz toylara düşürük ən çox, elşənliklərdə, bəli, bəli. Oxuduğun mahnılar ki, var. Hələ ki, eləməyibdir. Niyə? İnanırsınız, o barədə biz hər zaman, mən ondan, necə deyim, dalaşıramda. Hamıya getirdi, hamı üçün. Hamı üçün pilədi gəldi, bir dən səndən başqa. Niyə? Deyir ki, səbirli ol, səbirli ol, sənə də gəlin, bax, çatacaq. Hansı sənət adamları ilə işləyib? İndi hal-hazırda Şeron qrupu ilə işləyir. Gözəl, qəşəng. O zaman qoy bir növbə sizə də gəlsin, düşsün də inşallah. İnşallah, gözləyirəm də. Bax, elə pilə söhbəti var, Mirzə müəllim. O da Binəyi Qədmin sözləyə. Çox gənclər bilməzlər piləmək nə deməkdir. Düzdür? Bəli. Maşallah. Və hörmət tamaşaçılarımız, maşallah, elə bizim dəyərli, qeyd edim ki, Turanədən də bir mahnı aldıq. Allah Zeynəb xanıma can sağlığı versin, maşallah. O qədər silsilə, gözəl, belə deyim də, bəli, o qədər silsilə, gözəl mahnılara möhür vurub, onunla bərabər çalışan bir çox, belə deyim də, bəstəkarlar ki, var idi, onlara da Allah rəhmət eləsin. Bizim, mən deyərdim ki, musiqi camiyəmizin bir, belə deyim, şahzadəsidir Zeynəb xanlar və Allah həmişə sağ eləsin canını, inşallah gözəl-gözəl mahnılar, gözəl-gözəl əsərlər hələ də eşdə ilə sonuncu çıxışını, maşallah,
Xarı Bülbül festivalında izlədiyi elə Şuşada dövlət başçımız da birinci vitse prezident Mehriban xanımla bərabər elə baxırdı, tamaşa eləyirdi, xalqımız da baxdı. Maşallah illər öncə o vaxtki dönəmdə oxuduğu Sən mənimsən, sən Qarabağ əsərini bir daha da elə gözdağı olaraq mənfur düşmənlər üçün də oxudu ki, sən mənimsən, sən Qarabağ, yəni ki bizimsən, əbədi Azərbaycanın belə deyim, ayrılmaz bir hissəsisən, elə Qarabağımız da, Şərqi Zəngəzurumuz da bugün maşallah çiçəklənmə dönəmini yaşayır. Dövlət başçımız yenidən qurma işləri ilə maşallah orada firavan bir həyat başlanılır. 30 ildən çox da didərgin düşən bütün belə deyim də soydaşlarımız artıq öz dədə-baba torpaqlarına qayıtmaqdadırlar. Və Rəhlə xanım, davam eləyirik isə sizdən. O bayaq, Ceyran xanımın bayaq adını çəkdim, biraz elə bil, nəsə, aramız soyunur ki. Elə idi danışmışam, demişəm. Gedirəm efirə, deməyəndə inciyir ki, demirsən baxım. Bugün demişsiniz ki, gələcəksiniz bura. Mən dedim ki, gedirəm anarım verişi, salamlarını söylədi sənə. Bayaq demədiniz, mən deyəndən sonra deyirsiniz. Qoyursan ki, adam danışa. Bir söz deyirsə, başdan özün danışma. Mən heç mən ağzımı açıram. Samadın burası çoxsuz. Mən danışmayacaq. Səndən qorxur, hep verilişə gəlmirlər. Danış. Göstərin Rəhlə xanımı da. Mən danışsam proqramının axırına qədər Mirzə müəllim. Sən danış o qulağası. Canı sağ olun, Mirzə müəllim danışır. Danışın ki biz. Danışın, ayrıq, danış, bax, valla danış. Ceyran müəllim, mənə salamları var sizə. Deyir, mən anları çox istəyirəm. Mən də dedim ki, gedirəm anarın verişinə. Saat 9-da başlayacaq, 11-ə qədər baxarsınız. Bax belə. Sən nə deyirsən, Ceyran xanımı salam söyləmirsən. Söyləmirsən, ay sağ ol, öpüşlər göndər. Ceyran müəllimə, anar sizi salamlayır, öpücüklər göndərir sizə, deyir Allah sizin canınızı sağ eləsin, Allah sizə verdiyi ömrü sağlam versin. Heç kimə möhtac olmayasınız, anar dedi. Ay, Rəhlə xanım, deyirsən da, mən danışıram, mən ağzımı açıram. Yox. Danışıram, ay, Tunara, danışıram, danışmıram mən, sən bir heç olmaz, sən məni müdafiə elə. Yox, danışadı, danışırsınız. Mən inşallah qeyd edim ki, ay, o günləri Nahidə Orucovadan burada necə çimdiyi götürdüm. Sən nəsə deyirdi, elə yavaşca gəldim, bir dənə çimdiyi götürdüm. İnan ki, göyərçisi getməyib bugünə qədər. Yeri gəlmişkən, bayaq elə imkan vermir mənə danışmağa da. Mən alırsam qucağıma, o birisindən bir şey. Cəmaat da qorxu, sən verişən gəlmir. Niyə, maşallah, həftə 8, mən 9 burada siz elə, siz gəlirsiniz. Yox, mən sən verişən nə vaxtdan, qışda gəldiyimdir. Buna görə mən Zərfə xanıma çox təşəkkür edirəm. Nəyə görə? Həqiqətən də mənə çox dəstək olur. Zərfə xanım dəyərli xanımdır, həqiqətən. Yıxıla bir dənə, yıxıla düşə, bir çüm su verməzsən ona. İndi deyək, dünən məsələn, bana nəvəsinin ad günü idi, niyə gəlməmişdir? Hə, nə olsun, 5 dəqiqə vaxt tapıb gələydin. Valla, sevən adam, istəyən insan, sünnət o qızı eləyərlər, ay Rəhlə xanım. Deyirsə, ad günü idi, ad günü idi. Mən ad günü adı çəkdim burada, verin arxıya. Bugünə qədər 100 dənə maşallah. Sünnət toylarında olmuşsunuz, böyük toylarda olmuşsunuz, ad günlərində olmuşsunuz. Allah 2000 toyunda olmuşuq, Allah hamısını xoşbəxt eləsin. Sünnət toyları olduğumuzda da Allah böyük toy qismət eləsin. Allah var eləsin, həmişə belə deyim. Zərfə xanımın da nəvəsini Allah min budaq eləsin, xoş günlərin görsün. Amin inşallah. Mən nə deyirəm ki, valla. Mirzə müəllim, siz nə tərsdə? Yeriniz rahatdır, o deyirləri, yerin salyandı qardaş. Deyəsən, yeriniz elə əməlli başlı buzovnadır. Onu da qeyd edim ki, Rəhlə xan, Mirzə müəllimin evi Buzovnada, ələyağı deyirlər də, ən oranın prestijli, gözəl yerindədir. Buzovna da qədimi bir, belə deyim də, insanların məskunlaşdığı bir yerdir də. Gözəl yerdir. Mən oranı mənə içəri şəhəri xatırladır da, oranın dalanları, oranın, dalan sözlə dedim ha, hamısını bir yerə qeyd edin. Orada daşlar var, qədmi daşlar, o qədər gözəldir ki, maşallah. Bir də səhərin də açanda ziyarət eləmişəm buranı. Azan səsi gəlir, axşam namaz səsi, namaz belə deyim də qılınır, orada axşam da azanın səsi, ondan gözəl nə ola bilər ki, maşallah. Amma keçən gün ora gələndə sizi güdürdüm oradan mən. Maykada, ağ mayka giymişsiniz, ağab bax, işləyirdiniz orada. Nəsə, nə iş görürdünüz bilmirəm. Binokuldan baxırdım. Hə, binokuldan baxırdım. Bir qəşən pomidor, badımcan əkib eləyib. Danışın da, sonra Rəhlə xanım deyir ki, sən danışsan, bizə imkan vermirsən. Gələr, görər də Allah xoysa. Yox, olub. Mən olmuşam Mirzə Məlimgildə, ona görə deyirəm. Mən olmuşam Mirzə Məlimgilin evində. Zəhmətkeş insandır. Elə görünür də özündən ki, zəhmətkeş insandır. Bayaq dediyim kimi, yəni heç bir tamaşadan geri qalmaz. Demək olar ki, repertuarın hər birində
maşallah Mirzə müəllim rol almaqdadır. Mirzə müəllim, amma bu reklama ki çəkilir sizə, bunların qonararı biraz yüksək olur da, düzdür? Yoxsa necə? Yoxsa orada da həlim xasiyyətliyindən istifadə edirsən? Nə verərlər, verərlər, eyb yox, min şükür. Belə də, necə? Qiymət nə qədərdir? Məsələn, Mirzə müəllimi hansısa bir şirkət çəkmək istəyir baş rola, obraza. Bir reklam çarxından söhbət gedir. Yox, hər kəs, hər işin öz yeri var da. Həsən, o məbləği var da. Tamam, başqadır. Razılaşıb gedir də. Xanımlara qulaq asaq daha yaxşıdır da. Yox, məsələn, o vaxtı, məsələn, Allah rəhmət eləsin, Əjdər Həmidovla elə sizin teatrın aktoru idi də, kollega idi. Danışanda bir dəfə deyik ki, həyatım boyu ən böyük qonararı mən almışam yoxlama filmindən. Vaqif Mustafayevin yoxlama filmindən. Yəni, deyik, çox böyük bir qonarar aldım oradan. Hətta deyik ki, getdim ona maşın aldım. Bilmirəm, indi o vaxt sizə maraqlanırdınız da, yəqin. Siz Vaqif mənim də filmlərində rol almışsınız da, siz də bir neçəsində deyəsən. Çox danışmaq da biraz aləmi qatır bir-birinə belə, biraz fikirdən dağılır adamı. Çünki hər kəsən öz fikrində olanda, şuurunda olanda, düşüncəsində olanda görürsən ki, fikir insanı başqa yerə aparır. İndi siz hal-hazırda haradasınız, ay Mirzə müəllim? Kanal İstə. Kanal İstəsiz, bizimləsiz, haradasınız siz ən əsası? Bizim yanımızdasınız ən əsası. Ə? Bizim yanımızdasınız ən əsası. Deyirsiniz, fikir adamı aparır, ən əsas bizim yanımızdasınız. Yox, adam var ki, yanında olsa da, amma fikri başqa yerdədir. Adam var ki, acdır, amma fikri haradadır? Aşın yanındadır, dolmanın yanındadır, xəmri aşının yanındadır, filandır. İndi mən də fikir insanı yavaş-yavaş özündən ayırır, belə elə səmtə aparır ki, özün də bilmirsən ki, səmanın hansı yerindəsən, səmanın aşağısındasan, yuxarısındasan. Biz indi bu dəqiqə hal-hazırda göyün 9-cu qatındayıq, maşallah. Və hörmət tamaşaçılarımız, qeyd etmək istəyərdim ki, xeyirli axşamlar olaraq davam edirik. Mənim təşəkkürlərim də olacaq bu arada Central Bay-ə bir qida əlavəsi olaraq, yəni, Hər kəs istifadə edə bilər, amma təbii ki, həkimlə məsləhətləşirsiniz, içliyini də oxuyun və apteklərdən də soruşub ala bilərsiniz. Əsəb, gərginliyi, qorxu, həyəcan və yuxusuzluğu aradan qaldırır və gün ərzində də 1-2 kapsul istifadə etmək olar. Növbəti təşəkkürüm də olacaq. Bu da ADHP-dir, bir qida əlavəsidir və qaraciyərlərimizin, mən deyərdim, inkişafında, bərpasında, haradasa yenilənməsində, profilaktiki, belə deyim də, xatırladım ki, müayinəsində köməkliyi göstərir. ADHP olaraq xatırlatmaq istəyərdim ki, gün ərzində 1-2 tablet istifadə edə bilərsiniz və həkimlə məsləhətləşin, içliyini oxuyun və apteklərdən də soruşun. Çox qısa aramız var, reklamlardan sonra görüşürük.
bəh, əməkdar artistimiz Rəhilə xanım, Bəndəli İvanın ifası idi bu. Ay ömrüm. Bəli. Yaqut Almazın bəstəsidir. Yaqut Almaz çox gözəl bir xanımdır. Hamısı yadında qalır. Bəli. Yaqut Almazdan bir neçə vətənpərvər mahnılar oxumuşam. Çox müğənnilər onun mahnılarını oxuyub. Gülyana xanım, Gülyas xanım, da çox silsilə mahnıları var. Bəli. Axırda bu mahnı da Ramiz Məmmədovundur, Borçalı elə oğludur. Borçalının oğludur. Onun sözlər onundur. Onu göndərdim. Bu bəstəni mənə oynaq. Buradakı ifaçıları mən aranjmanı Gələndər Cabbaroğludur. Burada klarnet ifaçısı var, həm də zurna ifa edir. Hamısı deyir, naharada, qoşa naharada, sintisatırda, niyə deyirəm? Bir dən sözümü kəsmə, bir dən deyirəm. Buyurun. Bu, Samirdir. Burada klarneti zurna ifa edən Samirdir, Cəbrayılı balasıdır. Yəni, mən illərlə aparıb çörək verdiyim insanlara deyəndə, mahnında da balaca bir şey çalma ifa eləməlisən. Nəsə təmənnə güdürlər, bildin? Ancaq bu insanı mən heç bir dəfə toya da aparıb xeyir də verməmişəm. Dəfələrlə ona ağız açmışam. Bir nəvəm Ömərdə də ifa eləyib. Birinci mahnımda da, o Könül xanımda da Samir ifa eləyib. Yəni, mənim bir dənə xahişimə ifa eləyib da məni geri çəkməyib. Ancaq onu demək istəyirəm ki, musiqiçilər illərlə sizə çörək verən insanlar təmənnə güdməsindir. Musiqiçilərə deyirəm. Reviz doludur maşallah. Yox, demək istəyirəm ki, musiqiçi Turanəndə yoldaşı Samirə, indi o da öz payını götürdü orada. Samirə çox-çox təşəkkür edirəm. Allahdan ona can sağlığı, bol-bol ruzlu bərəkət arzulayıram. Sən özün axı, tıxsız balıqsan, xeyirə xeyir kimi yanaşansan. Həqiqətən, indi olanı olan kimi demək lazımdır. Xeyirdən qalan deyil, şərdən qalan deyil. Yaxşı mənada tükün yandır adam başının üstündə olandır. Amma Rəhilə xanım, neçə illər bundan qabaq biz sizinlə tanış olduq. Düzdür, vasitəçi bilmirəm kim oldu bizi tanıdan insan. İndi baba uya bilmərəm kimdir, yadımdan çıxıb adı kimdir. Amma Rəhilə xanımın, belə deyim də, indi nəsə eləmişsən sən? Üz cizgiləndə dəyişikliyi var. Çox qəşəngləşmişsən. Bir Sərdar Rəhilə xanımı yaxından göstər simasını. Niyə yediyən biri göstər. Rəhilə xanım, neynəmsiniz orada? Nəsə bir belə deyim də. Olsun da, bayaq saç qaraltmasından da. Ay Allah, dünya maralı olub. İnanırsa dünya maralı. Ay Rəhilə xanım, neynəmsiniz ki? Gəldi, gedək qarım olun. Gedək üzümü yuyum, gedim şeydə. Olsa da güvən, nə olar ki, xanım siz ekrana çıxırsınız ki. Üz gizgilərim, mənim gənclik şəkillərimə baxın da. Xeyr, radio siz mənim yanıma gələndə elə bir demək 70 yaşınız var. Niyə? Hə, niyə? Niyə deyim də sənə. Utanırdım, sıxılırdım, belə qalırdım. İndi ancaq deyirəm, gülürəm, ürəyim açılır, üzüm də açılır. İndi mənə imkan vermir, görsün, deyən sən, sən deyən. Əvvəl belə deyil idi. Çox dəyişdi bunu zaman dövran. Bəli, bəli, əvvəl elə deyildim. Çörəyi vur. Mirzə müəllim, düz deyil. Əvvəllər elə deyil. Mirzə müəllim burada olsa, kəs Mirzə müəllim də gələrdi bu günləri. İnsan üzü ürəkdən su içir. Sifət ürəkdən su içir. Onda ürəkdən su içmirdi, onda. Yox, orada sıxılırdım. Onda tamam, başqa cür idi. Elə bil ki, Rəhilə xanım, siz tərəfə bir dənə bulud gedirdi elə üstümüzdən sizin. Bax, qaranlıq bir şey, həqiqətən ha. Bax, indi son neçə dəfə də artıq qonaq gəlirsiniz. Maşallah, maşallah. Bir çəyim də var da, o vaxtlarda dilim var, elə sıxırdım özümü, demirdim. Yox, dilçə inanmıram. 100 il qala, əsrdə keçə, Rəhilə bir də doğula gələ bu dünyaya. Yenə o abır sizdə var. O abır, o abır, ismər. Allah onu mənə... Heç vaxt mən inanmaram ki, hansısa sənət adamı sizə nəsə deyir, onu saçlayasınız. Allah onu məndən alanda mənə ölüm versin. Ağlımı bir də ki, o... Mən indiyə qədər necə tanınmışamsa, Allahdan istəyirəm elə də qalır. Hərdən elə bilər... Bu adından da dünyadan kötü. Sakit mədəni insanlar var. Çox adam elə bilər, onlar qorxaqdırlar, qorxurlar. Yox, əslində onlar öz abırlarını qoruyurlar, öz səyalarını qoruyurlar. Yox, mən elə cavanlıqdan belə idim. Elə ansambulda məsələn bir şey olurdu. Elə ona görə də siz elə, Ceyran Aşmova, hər yana sizi də artıb aparıb da. Ceyran xanıma qurban olaram, yəni o bilir məni. Mən ilə, məsələn, söhbət sadə olanda da həmişə içimə salmışam, deməmişəm, heç vaxt. Mən o sözün, o şey var, məsəl var, sözün başına çatını salıb dartmamışam. Xırdaç olmamısınız da? Yox. Bəs elə ona görə də ailə bugünə qədər, maşallah, qoruyub saxlaya bilmişsiniz də? Şükür. Xanım da əsas bir ailəni qoruyub. Gör, sizin evdə söz-söhbət olmayıb, olub.
Niye olmuyor? Mən de zaman vaxtım olur, gastrola getmişim, uşağı da aparmışam özümle. Özü de gastrola mən dedi, deyirsən ki, teatra getməmişsən belə. Mən heç gün görmüşəm ki, Asif Zeynalını da. Bugün gəlmişəm, iki həftə sonra Ceyran müəllimədə gastrol var. Ay Ceyran müəllimə, muğamatım öyrənə bilmirəm. Rəhmətli Vahid müəllimə deyim. Ay Vahid müəllim, mənim muğamlarımın ayaqları qaldı. Axı, Çarcağın, Tomay. Valla biri qaldı Zakatalada, bir də qaldı Naxçıvanda. Gastrollarımı deyim. İl qutardı, da məktəb. Deməli, Rəhli xan, maşallah, oğlunuzu tanıyıram da. Siz, o da mərfətli mədəni oğlandı, həqiqətən. Allah qorusun, Allah saxlasın. Valla elə qızım da Dövlət İncəsənət Universitetini qutarıb. Firdovsi müəllimin, Firdovsi qaybı var idi. Allah rəhmət eləsin. Gənc tamaşaçılarda Firdovsi müəllim. Bax, onun istədi olub. Naib Allah var eləsin. Təşəkkür edirəm sizə. Ay Mirzə müəllim, neçə illərdir maşallah sizi ilə tanışdığımız var, amma tam ailənin içindən, yəni oğul payınızdan, qız payınızdan, ümumiyyətlə bir ata olaraq, belə deyim də, Mirzə kişinin yolunu davam elətdirənlər var bu incəsənət sahəsində, ailədə? Yox, mən özüm də razı olmadım. Siz bayağı sözlüdürüz mənə. Orada qalmışsınız. Yəni, mən bu sualıma cavab verim. Yox, gedim yox, yoxdur. Yoxdur. İnkişaf yoxdur. Yəni, amma bu potensial var idi işlərində, kimsə istəyirdi davam elətdirmək. İstəyirdi, amma ki, mən razı olmadım. Çünki özüm bəlala çəkmişəm ona görə. Çünki görürsünüz nə günü. Mən bayaq sizin o sustum ne üçün? Qanarar məsəsində. Ki, ən çox aldığınız qanarar. Bilsin ne üçün? Bak, bugün aktyorlar, rejissorlar, sinaristlər, istərlə müğənnilər özünün. Hamısında bura qanarar məsəsi böyük bir problemdir. Həmişə soruşurlar ki, nə qədər istəyirsən, nə qədər almaq sənə lazımdır ki, məsələn, ödənsin də. Məsələn, Ağa Səlim bir də, Allah onu da rəhmət olsun, Ağa Səlimin bir meyxanası var. Deyib, pul olsaydı, gedib gezərdi Yarvad. Biz də təyarədə süzərdi Yarvad. Bu, pulsuz mümkün döyür. Amma mən yük filminə görə, o ki, İngiltərə Neft şirkətinin Bakıda vitse-prezidenti idi Mirzə Fərəcov, Harry Adamsın mavini idi Bakıda. Onun böyük hörməti vardı İngiltərədə də, burada da, çünki İngiltərədə oxumuşdu o. O da sponsor idi. Mən etiraz elədim. Baş rolda mən oynayıram, bir də Tağıyı oynayanda, Aşı Kazımı, o da rəhmətə gedib. Mən bugün hələ rəhmətə gedənlərdən danışıram. Allah rəhmət eləsin. Mən ona dedim ki, nə qədər ki iştirak edirlər, hara xərc lazım, dəvələn gəlməsi, gedməsi, onlar xərcdə axı puldur da, almaq, qobustandan. Yəni, sən bunları görgünən ki, kino axsımasın. Çünki o Mirzə Fərəcə, Allah onu rəhmət olsun, mənim xətrimə, mənə dost idi, en yaşlı idik. Bir də ki, Şahmarın xətrinə görə bu kinonun çəkilməsinə icazı verdi. Mənə göndərdilər yanına, Adı Qulamovla, direkti kartinəyinə. Getdi, razı oldu. Dedi, bu iki nəfərə görə mən çəkərəm. Mən deyim, Musa Nağıyev haqqında demirəm, amma ki, bu iki nəfər haqqında o kinonu çəkirəm. Buradakı Mirzə Ağabəyli baş rolda oynayır. Mən də dedim ki, nə qədər ki pul gəlib, 100 min dollar o vaxtın pulu, 100 min dollar pul xərcləndi kinoya. İngiltərdən gəlirdi, xərclənirdi. Dedim ki, pul axsamasın deyə, bizim dildə axsamasın deyə. Ona görə pulu istifadə edə nə qədər ki xərc gedir, küçələr vardı, pavilyonlar vardı, bunlar opera teatrının tutulması, izadələmi, hamısı bunlar puldur. Tək ki film arayarsa gəlsin. Bəli. Dedim ki, bu pulları xərcləyəm, mən puldan imtina edirəm. Çünki mənə görə, görürsünüz, bax, Mirzə Fərəcov sponsor o kino çəkəndə məni yaşatdı. Ağa Musanı yaşatdı, Şahmarı yaşatdı, düzdür. Yəni biz ömürlük kinoda demirəm, amma kinoda qaldıq da. Beynəlxalq kino festivalına getdi Almaniya, xüsusi mükafat aldı. 11 ölkə dəvət aldı. Bu Mirzə Fərəcov sərasiti idi də. Bu... Bir də Mirzə müəllim, nəsildən nəsilə ötürüləcək, milli mədəniyyətimizdə qalacaq, nəsillər dəyişiləcək, indi heç birimiz olmayacaq, amma bu film yaşayacaq bu film və qızıl fondumuzda da var. Ondan sonra çəkdilər, çəkmək istədilər daha doğrusu, alınmadı. Çünki Musa Nağıyev obrazı başqa idi, haraqdolar başqa cür götürmüşdülər. Yəni, burada sponsor da yaşadı, rejissor da yaşadı, oynayan da yaşadı. Yəni, mən o pula həris olsaydım və ya ona görə cavab vermək istəmədim.
istemedim ama biraz sizin sözünüz beni biraz heyecanlandırdı. Dedim yaxşı bunlar dediler ki bu söz sözsüz kaldı, bu sual sözsüz kaldı. Ona göre aydınlık götürmek için. Çünkü maddiyeti günende kinoda söhbet ondan gedir. Eğer sen davet edip çağırıblar ki bu rolu çekilir yine, sana hürmet edirlər. Sen deyəndə ki, mən 1000 manat yox, 2000 manat istəyirəm. 2000 manat yox, 5000 manat istəyirəm. O da deyə imkanımız yoxdur 5000-ə. Başqa aktyor çəkirəm. Sən də rol əldən getdi, həm də yaşamaq hüququnu... Kino da əldən getdi. Kino başqa cürdür. Yeri gəlmişkən bir dəfə elə bir müğənni var, o bir film çəkdirirdi öz büdcəsindən. Valla yedilər, işçilər ortada, yemək süfrələrində falan. Filmdə yarımçıq qaldı, heç həmin belə deyim də rezonansı da vermədi. Ən əsas odur ki, belə deyim də ariyasiyaya gətirmək lazımdır. Hörmətli tamaşaçılarımız, qeyd etmək istəyərdim. Bizim baş sponsorumuz Dr. Seyfəddin Klinikasıdır ki, Niyamətdin Musayevin evinin yanında yerləşir. Həzi Aslanov metrosunun çıxışında Xətai rayonunda baş ağrıları, miqren, oynaq, əzəl ağrıları, bir sözlə təbii üsullardan yararlanmaq istəyirsinizsə, qurbağa, zəli və təbii ki, arı ilə müalicələrimiz mümkündür. Buradan elə dəyərli xatırladım ki, həkimimizi də salamlayıram. Növbəti bizim baş sponsorumuza gəlincə isə bu da Florence Tibb Mərkəzidir. Florence Tibb Mərkəzi qeyd edim ki, Yasamalda Həsən bəy Zərdabi 78V ünvanında fəaliyyət göstərir. Arzu xanım Məhərrəmovanı buradan salamlayıram və dəyərli həkimimizin əlinin altında gözəl bir aparat var. CO2 fraksional lazer aparatıdır. Ondan da istifadə etmək olar. Təşəkkür edirəm. Və xatırladım ki, sizə maşallah hər dəfə bu sponsorları çəkəndə Gövhər Həsənzadənin nə qədər bugünə qədər bəstələri var, hamısının notları mənim əlimdədir. Və bugün də elə saç düzümünə görə bir təşəkkürümü bildirmək istəyərdim dəyərli dostuma. Xatırlatmaq istəyirəm ki, elə mütləq Bağdan gələndə, Buzovnadan gələndə, Albalıq qəsəbəsində gözəl bir kişi salonu var. Bəylər, kişilər, hər kəs müraciət edə bilərsiniz. Elə mən də dedim ki, Ağadaş Ağayev kimi yaraşıqlı görsənim bugün də imperatorumuz kimi. Elə getdim mütləq şəkildə dostumuzun yanına söhbət Orxan Əkbərzadədən gedir 055 521 63 24-dür. Məmməd Namazov ünvanında yerləşir. Orxan kişi salonu və Orxan usta. Təşəkkür edirəm. 055 521 63 24 əlaqə nömrəsidir. Və davam eləyiriksə, mən qeyd edim ki, hal-hazırda bizə yazanlar var. Elə onları da bir salamlayım eləyim. Qonaqlarımızı salamlayırlar. Deməli, Nəsibə xanım yazır. Axşamınız xeyir olsun. Lənkərandan baxırıq sizə. Qonaqlarınıza salam deyirik. Cavid bəy bizə yazır. Salam, hər vaxtınız xeyir olsun. Gözəl qonaqlara salamlar. Kamil bəy bizə yazır. Sizi Zakatala'dan izləyirik. Mirzə müəllim sizi xüsusi olaraq salamlayırlar. Deməli, Natiq adlı bəy yazır bizə. Naxçıvandan izləyirik sevə-sevə sizləri. Mirzə müəllim sizi, Rəhlə xanım sizi salamlayırıq. Var olası. Turana xanım sizə də salamlar var. Salamlayırıq. Və xatırlatmaq istəyərdim ki, bugünkü gündə gözəl bir ailə var, hal-hazırda bizə tamaşa eləyirlər. Sabahki gün bir belə deyim də bir qardaşımızı əskər yola salırıq, adı da Malikdir. Allah belə deyim də inşallah sağ-salamat geri qayıtsın, inşallah. Mən xüsusi olaraq xatırladım ki, bugün bax, bir ailə adından Rasim bəy həyat yoldaşı Vüsalə xanımla bərabər, oğlu Səmədlə bərabər, qızı Sevinclə bərabər inşallah arzu eləyirlər ki, Malik sağ-salamat əskərliyə getsin, qayıtsın. Bir daha da biz də arzu eləyirik. Amin inşallah. İnşallah. Mən də Rasim bəy, sizə, həyat yoldaşınız Vüsalə xanıma, oğlunuz Səmədə, qızınız Sevincə də təşəkkür edirəm elə bizə baxdığınıza görə. Və xatırladım ki, maşallah, Azərbaycanda sülhdür. Dövlətimizdə dövlət başçımız, ulu öndərin gözünün ağarası olan yeganə oğul övladı İlham Əliyev cənabları artıq belə deyim də uzun illərdən sonra keçdiyi siyasət sayəsində, güclü belə deyim də qüvvətli dəmir yumruğu sayəsində müzəffər ordusu ilə bərabər bugün hər bir bəyədimdə istəyimizə nail olmuşuq. Yuxularda gördüyümüz o Qarabağımız azaddır, Qarabağımız bizimdir, Şərqi Zəngəzurumuz. Bugün qeyd elədiyim kimi artıq Azərbaycan xalqı rahat şəkildə öz torpaqlarına, yurd yuvalarına qayıdırlar. Bu da bizim, qeyd edim ki, dövlət başçımızın, tarix yazan sərkərdəmizin gördüyü uğurlu siyasət sayəsindədir ki, bugün Azərbaycan xalqı böyük fəxirdə, artıq belə deyim də uzun illərdə didərgin düşdüyü torpaqlarda üç rəngli bayrağın sancdı. Bizim bayrağımız elə Xankəndimizdə, Cəbrayılımızda,
Laçınımızda, Ağdamımızda, Füzulimizdə hər yanda dalğalanır. Allah Taala bu gözəl xoş günləri Azərbaycan xalqına çox görməsin. Amin. Və hələ də bundan sonra İlham Əliyev cənablarının qələbələri qarşıdadır. Hələ də inşallah növbəti belə deyim uğurlar xalqımızı, dövlətimizi gözləyir inşallah. O gün olsun Zəngəzurumuza ayaq açıq. Amin inşallah. Dövlətimizin başçısına can sağlığı versin. Əminəm ki, biz onu görəcəyik. İnşallah. Allah qismət eləsin təbii ki. Və xeyirli axşamlar olaraq WhatsApp nömrəmiz aktivdir. Instagramımızın direct bölməsinə də yazmaq imkanlarınız var. Və yazırsınız, mən də sizin istəklərinizə yer ayırıram, oxuyuram. Turan əzizim, bax belə deyim də, iki övlad payınız var, maşallah. Musiqiçi ailəsisiniz. Necə oldu tapışdınız? Toyda mı, büsatda mı? Kəş elə sən toyda bir naz eləyən vaxt olur, xanımların əl çatma. Onda bütün mahnılar bunu elə, bütün o piləmə yerində elə deyərdin ki, yoldaşımızın adı nədir? Allah verdi. Allah verdiyə deyərdin ki, Allah verdi, bir şərtdən gəlirəm ki, filan mahnımda başlayacaqsan filan. Məsələn, o birisi mahnıda, bütün sən yerin olsan bir dənə belə deyim də, bir albomluq mahnını yazdırardım ora, hə. Nə vaxt eləyəcək? 50-li yubileyində eləyəcək. Nə vaxt eləyəcək? Həqiqətən çox dəstək olur. Başa düşdüm eləyir. Aybala zurna piləmək nədir ki, bir dənə gəlsin, heç olmasa bir belə deyim də, mahnında ifa eləsin də. Biz də bir fəxirlə deyək ki, bunu Turanə xanımın həyat yoldaşı Allah verdi ifa eləyib və Turanə xanım da oxuyur ona. Nə olar ki? Nə qədər saftı ki, hələ gözləri deyir eləyəcək. Hə, sən gözlə, 60 yaşın olanda Allah qoysa, onda bir o da sənin üçün. Bax, bu da bunun ürəyi, bax, bu da bunun qəlbi. Bayaq deyir sizi. Mən qızlarla işlədiyim üçün, mən qızlarla ilə baxan kimi bilirəm. Oradan ilə bu qızım mən ürəyimə yatan qızlardan oldu. Rəhli xanım, ümumiyyətlə, həyatda da yola gedənsiniz də, maşallah, o bax, sadiqliyinizə vurğunam, sizin? Hə, yox, mənim heç kimlə işim olmaz. Nə baldızla, nə gəl... Baldızım, qaynım, hamısı mənim ürəyimdir onların. Bizim aramızda hələ bir dəfə söhbət ola bilməz. Amma çox dəyişilmişsiniz. Allah-ı billah. Qoy gör, evə salama gedir. Gedəsiniz Allah qoy. Gedəsən, balon bankı da bağlayacaqsan. Ayın bir elə qaynım arvadan ad günüydü. Burada da olmadı, gedəm təbrik eləm. Səkinə xanım, Allah ona da can sağlığı versin. Allah can sağlığı versin, Allah var eləsin. Elə gəlin Turanə Hüseynovanın ifasını səsləndirək. Eşidək. Səni yürəyimin tək sirdaşı söylə hardasan gözləyirəm yenə gözü yaşlı haralardasan Səni yürəyimin tək sirdaşı söylə Söyle nedir, nedir ben?
ben sabaha seni anar hayalım benim. Seni de benim tek odaya kır bu halim benim. Geceden sabaha seni anar hayalım benim. Seni de benim tek odaya kır bu halim benim. Gözlemeyden könül evim talan oldu mükemmel minnətdarı. Onu da qeyd edeyim ki, bu mahnım, bu ifam çox sevilir. Hər dəfə də hansı bir efirə çıxanda, məclislərdə olanda çox istənilir. Təşəkkür edirəm. Gözəl. Çox sağ olun. Gözəl, gözəl əsər idi. Rubail müəllim. İnşallah Allah qoysa. Növbət dəfə Rubail gələndə ələ təyindən uzun gəlmə. Bir dəfə heç olmasa uşaqlar acdılar, acı yalamazdılar. Heç olmasa nəsə onlara tortu görməmişik verən əlbisənin. Rubailin musiqisidir. Gözəl mahnı idi. Təşəkkür edirik. Allah var eləsin, bəli. Yeri gəlmişki, elə mən Aybəniz Saçmova bu mahnını oxuyub, üzüyünü itirmişdim, mənə üzüyü vermiyor. Elə bilsən, tək səndədir üzüklər. Mənə üzüyü vermişdi, itirmişdim. İnansız dünən tapmışam, ürəyim gəldi yerinə ki, Aykal barmağımdadır. Halaldır, var ona olsun. Görə tapmışam da halaldır. Barmağında elə gördü, Rəhlə xanım, deyir ki, bax, bu təzə almışam, sənə üçün almışam. Deyirəm, yo, yo, qalsın, deyir, yo, yo, elə barmağıma. Nişanlayıblar məni, Səkinə Smaylova ilə Aybən Saçmova. Yer gəlmişkən, dəyərli sənətkarlarımızı salamlayıram. Dəyərli kraliçanı, Səkinə Smaylovanı, Aybəni Saçmovanı. Rəyimizdir. Və bu günləri dəyərli qonaqlarımız oldu. Akademik Milli Dram Teatrının aparıcı aktyoru, dövlətimizin əməkdar artisti, sevdiyim, dəyər verdiyim, hörmət elədiyim, dəyərli aktorumuz Mirzə Ağabəyli bizim qonağımız oldu. Gözəllər nəsə eləyib özünü, nəsə eləyib demir. Əməkdar artistimiz Rəhilə Bəndəliyeva bizim qonağımız oldu. Və gələn dəfə tortsuz gəlməsən, qapıdan içəri girdi yoxdur. Mütləq, mütləq. Sabaha qədər, görüşənə qədər. Gecəniz xeyirə.